Rusiyanın Ermənistandakı səfiri Sergey Kopurçin Rusiya sərhədçilərinin Ermənistan və Azərbaycan sərhədlərinə yerləşdirilməsi ilə bağlı əhəmiyyətli müzakirələrin aparıldığını bildirib. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə o erməni mediasına açıqlamasında deyib. Səfir qeyd edib ki, Rusiya sərhədçiləri artıq Zəngəzurdadır. Rusiya sərhədçiləri Ermənistan-Azərbaycan sərhəd hissəsində vəziyyətin sakit və sabit olmasına kömək üçün ərazilərə yerləşdiriliblər. Sərhədçilərin Gegakonikdə daxil olmaqla bütün sərhəd boyunca yerləşdirilməsinə gəlincə, Kopurçin bildirib ki, məsələ müzakirə olunur. Bu mövzuda praktik baxımdan əsaslı müzakirə və məsləhətləşmələr aparılır. Düşünürəm ki, hər şey Ermənistanın təhlükəsizliyi, sərhəddə sabitliyin təmin edilməsi və üçtərəfli formatda əldə olunmuş razılaşmanın həyata keçirilməsi maraqları ilə müəyyənləşəcək. Qeyd edək ki, bundan əvvəl Gegakonik valisi Qney Sanosyan Rus hərbiçilərinin Gegakonikdən Zəngəzura qədər yerləşdirilməsi üçün üçtərəfli danışıqların aparıldığını açıqlamışdı.